şüurlu bir təkliyin içində özümdən qarşılaşmaqdan qorxdum. Qaçmaq istədim. Bilirdim əslində qaçmağın, susmağın, qorxmağın nə demək olduğunu. Amma bu qorxu başqa idi. 29 ildə qurtula bilmirəm. Yenə mən. O günləri xatırlayıb min dəfə ölüb diriləcəm. Məsumə xanım. Bəli, bəli, buyurun. Xoş gəlmişsiniz. Siz tək yaşayırsınız? Yox, əslində mən qardaşımla yaşayıram. Amma o indi ön cəhbədədir, döyüşür. Elə mənim yoldaşım da. Allah onları qorusun. Amin. Siz keçin, əyləşin, mən indi gəlirəm. Aldım. Əziyyət çəkməyin. Yox, əziyyəti yoxdur. Buyurun. Çox sağ olun. Başlayaq. Əlbəttə, başlayaq. Bilirsiniz, əslində mən bu mövzuda çox danışmışam. Amma hər dəfəsində hardan başlayacağımı bilmirəm. Fəsmə xanım, bəlkə... Tez-tez partlayan bomba səslərindənmi? Küçələrdə yığılan qan gölməçələrindənmi? Dinməyən fəryadlardanmı? Heç bilmirəm. İllər keçib gedir. Amma mən heç nəyi unuda bilmirəm. Hər şey olduğu kimi xatırlayıram. Nə vaxt yadıma düşsə, hər şeyi qırıb dağıdıram. Dünyaya gəldiyim üçün çox peşmanım. Amma hər dəfə... O vaxt sizin neçə yaşınız var idi? 13. Bilirsiniz, həmin gün mənim ad günüm idi. Mən 12 il yaşadığım o möhtəşəm qış fəslinin 13-cü ilini yaşamalıydım. Amma bu qış fəsli çox sərt keçdi. 97-ci il o idi. 92-ci il. Xocalı. Hə, Xocalıdır. Bizim Xocalıda bir mərtəbəli
Kiçik bir ağ evimiz var idi. Anam həyətimizdə çoxlu güllər əkmişdi. Həyətimizin qapısının ağzında kiçik bir işıq lampası var idi. Amma o həyətin hər bir tərəfini işıqlandırırdı. Həmin gün mənim ad günüm idi. Biz səhər tezdən durub anamla hər yeri silib süpürmüşdük. Hər yeri bəzəmişdik. Bu ad günümdə o bir ad günlərim kimi çox gözəl keçməli idi. Mənim ad günlərim həmişə qeyri-adi olurdu. Gözləmədiyimiz qonaqlar da bizə qonaq gəlirdilər. Həmin gün anam sevinə-sevinə süfrəni bəzəyirdi. Atamsa məni yanında otuzdurub, başımı sığallayıb, mənə sağlıq deyirdi. Biz çox xoşbəxt idik. Biz qonaqların dayımın gəlişini gözləyirdik. Mənim ad günüm çox gözəl keçməli idi. Yenə hamı gələcək. Hamı mənə çoxlu-çoxlu hədiyələr bağışlayacaq. Birdən qapı döyüldü. Biz sevincimizdən hamımız dik ayaq üstə qalxdı. Təbii ki, qapını açmağa atam getdi. Amma onun üzündəki gülüşün yerini qan ləkələri bürüdü. İki erməni zabiti içəri daxil oldu. Biz hamımız şaşıb qalmışdıq. Onlar atamı o kibar döydülər. Atam ağrılara dözə bilməyib huşunu itirdi. Yerə yıxıldı. Anamla mən qorxudan bir-birimizə sarılmışdıq. Tir-tir əsirdik. Nə eləyəcəyimizi bilmirdik. Onlar atamdan əl çəkib bizə tərəf gəldilər. Onlardan biri stola yaxınlaşıb, araq butulkasını başına çəkdi. O biri isə tüfəngin qundağı ilə evimizin bütün pəncərələrini qırıb dağıtdı. Bu səs küyə qardaşım Murad yuxudan oyanıb qışqırmağa başladı. Anam tez məni buraxıb ona tərəf qaçmaq istədi. Bunu görən o mənfur erməni anama yaxınlaşıb onun saçından tutdu. Var gücü ilə onu dibara çırptı. Mən
O vaxta qədər müharibənin nə olduğunu başa düşmürdüm. İlk dəfə olaraq burada müharibənin nə olduğunu başa düşməyə başlamışdım. Mən yerimdən qalxıb anamın qucağına sığındım. Bu vaxt atam özünə gəlib yavaş-yavaş ayağa qalxdı. Elə bizə bir addım atmaq istəyirdi ki, ermənilər onu güllələdilər. Gözümüzün qabağında. Sonra onlar dərhal evdən çıxıb getdilər. Biz nə eləyəcəyimizi bilmirdik. Amma çox keçmədi. Onlardan biri geri qayıtdı. Mən onun niyə geri qayıtdığını hələ də başa düşə bilmirdim. O iri addımlarını anama yaxınlaşıb qolundan tutdu. Onu sürüyə-sürüyə öbür otağa apardı. Sonrası sorulmağa başladı. Anamın bağırısı beynimi deşirdi. Ama mən çox güçsüz idim. Nə eləyəcəyimi bilmirdim. O vaxt təkcə bir şey, sığınacağım bir şey var idi. Gəlinciyimi əlimdə tutub bərk-bərk sığmışdım. Məsmə xanım, bəkim saxlayaq. Bəyəm indi saxlasaq, sonra yadıma düşməyəcək. Bu acılar ömür boyu mənimlə yaşayacaq. Mən ancaq böyüyəndən sonra başa düşdüm ki, o murdar erməni mənim anamı birinci mənlə öldürmüşdü. Qardaşımın qışqırıqları yadımdan çıxmır. Bağrı çatlayacaq kimi qışqırırdı. Biraz keçdi. Anamın səsi kəsildi. Hələ böyük acılar qabaqdaydı. O murdar erməni otaqdan çıxıb mənə yaxınlaşdı.
Mən yenə də nə baş verdiyini başa düşmürüm. Əlini çiynimə qoydu. Mən başımı qaldırıb yuxarı baxdım. Həmin an bütün dünya başıma fırlanırdı. Bədənimdəki yaralar sağaldı. Amma izləri həm bədənimdə ən pis isə ruhumda qaldı. Nə uşaqlığımı yaşaya bildim, nə gəncliyimi, nə də qatırlığımı. Sevişmə sonrası qadın olmadım mən. Heç gənc qızlıqdan da qadınlığa keçid etmədim. Ehtiraz, hərarət, istiləyin nədir bilmədim. Əsir oldum, övlad oldum, şəhid qız oldum. Kimsəsiz oldum, şagird oldum, tələbə oldum. Amma qadın ola bilmədim. Hamı məni Xocalıda təcavüzə uğramış qız kimi göstərirdi. Mən bir daha özümdən iyrəndim. Bir daha mənən öldü. Amma əslində mənim bədənimə məni barmaqla göstərənlərinsə vicdanına təcavüz olunmuşdu. Necə oldu oradan? Xilas oldunuz. Kaş ki ölsəydim. Kaş ki o günahsız meyitlərdən biri də mən olsaydım. Mən şoktan huşumu itirmişəm. Onlar da elə biliblər ölmüşəm. Məni də o birisi meyitlərlə bir yerdə dərəyə tullamışdılar. Sonra əskərlərimiz meyitləri yığarkən mənim xırıltımı eşidiblər. Məni götürüb Ağdam xəstəxanasına aparıblar. Bilirsiniz, əslində bu faciə bizim qan yaddaşımızdır. Biz bu faciəni unuda bilmərik. Amma hər dəfə bu faciənin il dönümü yaxınlaşanda mən özümdən asılı olmayaraq o faciəni mənə xatırladan televiziyalara, qəzetlərə, jurnallara hər şeyə nifrət eləyirəm. Heç nəyi bir daha xatırlamaq istəmirəm. Öz-özümə qəzəblənirəm. Min dəfə ölüb dirilirəm. Mən 13 yaşındakı ilimə qayıtmaq istəyirəm.
Bu həmin gəlincikdi. Hə. Həmin gəlincikdi. Bütün dərdlərimin tək şahidi. Həm də dərmanı. Nəysə. Çay bizə için də. Bu muz olub ki. Bəs niyə demirsiniz? Sağ olar ki. Mən bunları tez dəyişim gəlirəm. Oldu. Çox sağ olun. Bağışlayın, icazəsiz götürdüm. Sadəcə söhbətimiz zamanı diqqətimi çox çəkdi. Evi yox, evi yox. Məsumə xanım, mən artıq gedim. Getmək istəyirsiniz. Gecdir artıq. Çox sağ olun hər şeyə görə. Sağ olun, siz də sağ olun. Məsumə xanım, nə qədər ağır olsa da, sizinlə tanış olmağıma çox şadam. Hər şey yaxşı olacaq, ürəyinizi sıxmayın. Çox sağ olun. Murad? Ola bilmem. Murad. Qayıtdın. Yaralanmışsan. Boş yedin. Sən necəsən, hə? Yaxşıyım. Hazırlaş. Qayıdırıq. Atamızın, anamızın qisasını aldıq. Evimizə qayıdırıq, bacı. Saçın ucu hörməzlər gülü sulu dərməzlər sar gəlin Saçın ucu hörməzlər Gülü qınçə dərməzlər Sar gəlin Bu sevdanə sevdadır Səni mənə verməzlər Neynim əman, əman Yandım əman, əman Sar gəlin Bu sevdana sevdadır Səni mənə verməzlər Neynim əman, əman Yandım əman, əman Sar gəlin